Ya Allah deyə, əziz qonaqlar, mehriban insanlar, toy arzulu, toy istəkli, toyumuzun qonaqları. Nağıllı, sözlü axşam, nəğməli, sazlı axşam. Bu şirin, bu dadlı, bu duzlu axşam. Göylər qızı göyün tül, endin xına yaxmağa. Atıb başa bəyaz tül, muradına çatmağa. Görüb yeri gensinə, ay da yerə vuruldu. Ayın, günün eşqinə, bu kainat quruldu. Hər vaxtınız xeyirli olsun deyirəm, hörmətli qonaqlar, hörmətli məclis iştirakçıları. Hər birinizi xoş gördük deyirik, qədəmləriniz qoy hər zaman toylu bisatlı günlərə açılsın deyirəm. Ocaqlarımızdan hər zaman vağzalı səsi, sədası eşidilsin deyirəm. Sizlərdən icazə istəyirəm. İcazənizlə bugün ocaqlarında səslənən ulu vağzalı səsinin sədasına görə gəlin xanımımızın atası Abbas atamızın gözləri aydın olsun. Sədaqət anamızın gözləri aydın olsun deyirəm. Bu ocaqla doğmalaşan bəyimizin valideynlərinə göz aydınlıq verirəm. Əliyağa ata, hədiyə ana, gözləriniz aydın olsun deyirəm. Qoy hər zaman elimizdə, ovamızda toylu bisatlı günlərin səsi sədası gəlsin deyirəm. Qəlblərə yoğrulan mayası nurdur, baxışdan istəyi duydu məhəbbət. Hələ söylənməmiş kim səni yordu, ya da ki dünyadan doydu məhəbbət. Min sirli suallı pərdəsi simi, hələ açılmamış onun tilsimi. Yusifin bəxtinə Züleyxa kimi qamətdir, gərdandır, boydu məhəbbət. Bir yer varlığın neçə qatını, şəninə dedilər şah bayatını. 100 illər ədavət döyən qapını bir gün xoş niyyətlə açdı məhəbbət. Məhəbbət işığına gəldiyimiz iki sevən gəncimizin şərəfinə ürəkdən bir alqış səsimiz gəlsin deyirəm. Ay maşallah, əl çalan ocaqlarda toylar olsun deyirəm. Əziz qonaqlar, mehriban insanlar, hər zaman toylu bisatlı günlərdə görüşəyin deyirəm. Amma təbii ki, ağırlı, azlı günlərimiz də olub, unutmuruq, unutmarıq da. Şəhidlərimizi Allah rəhmət eləsin deyirik, qazilərimizi Allahdan şəfa diləyirik, şəhid valideynlərinin Allahdan səbir diləyirik. Sizlərdən xahişimiz, çəngəli bıçağı bir kənara qoyağın, şəhidlərimizin xatirəsini yad edəyin, toyumuza başlayağın.